Dəyərli əmətənlər, salam, hər vaxtınız xeyir olsun. Növbəti bir canlı verilişlə bu axşam sizinləyik. Və bu axşam bizim mövzumuz təbii ki, anlaşma ilə bağlı olacaq. Yəni, İran və qərb ölkələr arasında olan anlaşma ki, təxminən iyul ayının 13-də, 14-də yəni bu həyata keçirildi. İlkin anlaşmadır. Buna görə də bu axşam qonaqlarımız var. Yenə də Parisdən Sahil Maşallah bəy rəzmi ki, bu anlaşmanın məzmunu ilə sizləri tanış edəcək. Daha sonra biz verilişimizə növbə ilə Məhsə xanım Mehdili, Rəhim bəy Cavadbəyli və Nağı bəy Məhmudi ki, bunlardan da bu yəni anlaşmanın Güney Azərbaycan hərəkatında hansı yəni təsirləri ola bilər, bu haqda söhbətimiz olacaq. Amma verilişimizin birinci qisməti daha geniş olacaq. Ona görə ki, yəni bu İran bilirsiniz ki, toy bayram etməkdədir. İstər dövlət səviyyəsində də olsun, istər və yaxud millət səviyyəsində. Hər halda rəhbəriyyət yəni səviyyəsində bir-birlərini təbrik edirlər. Qonaqlıqlar var, nə bilim, Şam ziyafətinə dəvət edirlər. Yazılar yazırlar. Bir qəhrəman kimi, məsələn, bu tim ki müzakirə edirdi qərb ölkələri ilə və hətta yəni bəzən o qonşu ölkələrin özündə də bu məsələləri son dərindən bilmədiklərinə görə, yəni İranın diplomasisinin qələbəsi kimi bunu yəni qeydə alırlar, qələmə alırlar. Ümumiyyətlə, bu anlaşma, baxmayaraq ki, tam təfərrüatı da yəni bəllidir. Təxminən 159-160 səhifəlik bir anlaşmadır ki, orada bütün yəni bəndlər, maddələr, detallar, hətta parantezlər ki, hamısı artıq bəlli olub və o cür ki, görünür, gizli bir şey də yoxdur. Hər iki tərəfə də bu bəllidir, həm qərb ölkələrində, həm İran və hər iki tərəf açıqlama verəndə də İran tərəfi yəni elan edir ki, bu daxili bir məsləhətdir Amerika üçün və s. Yəni, yalnız bütün bunların arasında ortada bir həqiqət var. O həqiqət nədən ibarətdir? Biz bu axşam onu öyrənmək istəyirik. Nə Ruhaninin o Cavad Zərifi təbrik etməsi, nə Xamenei'nin Ruhanini təbrik etməsi və nə o millət ki, yəni gəlir küçədə, cəşni tutur, filan eləyir. Yəni, bizim onlardan bir işimiz yox. Hətta Amerikanın özünün, məsələn, bəzən açıqlamaları, filanları, Cumhurbaşkanı, Ağ Evlər, Kongre arasında olan söhbətlər, bunların heç birisi önəmli deyil. Önəmli olan məsələ o kağız üzərində yazılan yazılar və buna imza atan ölkələrdir. Ki, kağız üzərində yazılı şəkildə nələr yazılıb? İran nə əldə edib və nə verib. Yəni, bu çox önəmlidir, bu çox mühümdür və biz bu axşam bunları danışmaq istəyirik. Eyni zamanda mən onu da deyim ki, bilirsiniz, yəni, hər halda müzakirənin gedişatı zamanı dəfələrlə Xamenei'nin açıqlaması oldu və qırmızı xəttlər müəyyən elədi ki, bu qırmızı xəttlər yəni, bizim üçün önəmlidir və bunu artıq qırmızı-qırmızıdır. Yəni, bu xətti keçmək olmaz, bura girmək olmaz. Bəzən bu hətta qabili müzakirə belə deyil. Aya, bunlar necə oldu? Qırmızı xətlər yerində qaldı, yəni bu anlaşmada yoxsa bu qırmızı xətlər pozuldu. Yəni, bir sıra bizim bilmədiyimiz və bu axşam istəyirik haqqında bilgi alaq, öyrənək məsələlər var ki, sanıram ki, hər bir vətəndaş olaraq, hər tək-təkimizin borcudur ki, bunları biz dəqiq öyrənək, dəqiq bilək ki, anlaşmada nələr olub, nələr baş verib. Yəni, İran nəyi qəbul edib? Və İran bu qəbul etdikləri müqabilində nələri, yəni əldə edib? Aya, bu əldə etdikləri nələrdir, nədən ibarətdir? Bunu 12 il bundan qabaq da edə bilərdi və yaxud yox, o mərhələ çox çətin idi, edə bilməzdi və bu günləri bunlar dözdülər, dözdülər, daha bir çox şeylər qərbdən filandan aldılar. Yəni, bu ümumiyyətlə dedim, bu məsələ hər tək-təkimiz üçün çox maraqlı olmalıdır. Bunların, bu detalları bizim öyrənmək ki, sanıram ki, bu gələcəkdə də və eyni zamanda İrandakı daxili vəziyyətin gələcəkdə davamında cərəyan etməsində də bu
bəndləri, bu məsələləri bilməyin özünün təsiri olacaq. Bir var, yəni bilməyəsən və İran gəlir, məsələn, orada elan edir radioda, televiziyonda filan, biri-birilərini təbrik edirlər, bunu bir qələbə kimi adlandırırlar filan. Hələ baxmayaraq ki, yəni bu anlaşma qüvvədə deyil, hər iki dövlət tərəfindən, istər yəni Amerika tərəfindən olsun ki, yəni hələlik 2 ay yəni Amerika kongresində bu bənd, yəni bunların bütün hamısı danışılacaq, təhlil ediləcək və sonda qərar verəcəklər ki, bəli, okeydir, bu qəbul olacaq və olmayacaq və eyni zamanda o cür ki, İran deyil, İran da bilirsiniz, həməşə bu kopeləyir, yəni bu qərbdən ki, bunlar da güya Əmniyyət Şurasında bunu təsdiq etməlidir və sonra, yəni rəhbər də bunu təsdiq edəndən sonra bu öz qüvvəsini yəni saxlaya bilər, minə bilər. Halbuki hamı bilir ki, yəni İranda nə Əmniyyət Şurası, nə Nigahban Şurası, nə Parlaman filan. İranda bir nəfər söz sahibidir, o da Xamenəydi. Əgər o deyəcəksə, bəli, bu olar, olacaq. O desə, yox, olmayacaq, bu olmaz. Yəni, bunu hamı bilir. Bunun qabağında hansısa bir qüvvə, yəni təkid edə bilməz ki, bu olar, ya bu olmaz. Amma Amerikanın məsələsi fərqlidir. Amerikada, yəni Amerikanın durumu bu məsələ ilə bağlı o qədər də rahat deyil, o qədər də asan deyil. Yəni, bu anlaşmanı, çünki hər halda Amerikada seçki qabağıdır, Cumhurbaşqanlığı seçki qabağıdır və bu məsələnin özünün də təbii ki, rolu olacaq bu qərarların verilməsində və bəzən, bəzi yəni demokrat istər və yaxud o respublikaçılar ki, sərt bu məsələ ilə bağlı mövqe nümayiş etdirirlər. Yəni, burada İsrailin də təbii ki, mövqeyi nəzərdə alınır. Və bir çox məsələlər var ki, o qədər yəni Prezident Obama üçün rahat olmamalıdır, yəni bunun təsdiqi də. Və ona görə də hər halda dediyimiz kimi bu 2 aydan sonra bəlli olacaq. Və təbii ki, yəni Cumhurbaşqanının da veto haqqı var, özdə indidən elan edib ki, onun dediyinə görə yəni bu anlaşma mükəmməl bir anlaşmadır və biz bu dərəcədə yəni İranı gətirib masa arxasında oturduq və bu imtiyazları ala bilməmişdi ki, biz bunları aldıq. Ona görə də o indidən elan edib ki, o veto edəcək Konqresin hər hansı bir mənfi qərarını. Əlbəttə, bunun özünün də bir qayda qanunları var. Bu, o şərtlə edə bilər ki, o yəni, müəyyən demokratların yəni, səslərini də ala bilər. Haradasa yəni, 70-75%, indi mən onu tam dəqiqliklə xatirimdə deyil. Əgər Konqres yəni eləyə bilsə bu rəy toplaya, onda Cumhurbaşqanı da haqqı veto olmayacaq. Ki bu özü də bir növ, yəni bir məmləkətin yəni Cumhurbaşqanı üçün o qədər xoşa gəlməz hal sayılmaz. Əgər onun yəni qərarı, hətta onu yəni onun veto qərarı da əlindən alınsa. Bu da bir az çətin. Amma Bu axşam öyrənmək istəyirik ki, bu qərarlar nədən ibarətdir, anlaşma nədən ibarətdir, hansı tərəf yəni burada udur və aya həqiqətən də Ruhaninin o dediyi bord oldu, yoxsa yox, məsələ tam başqa cürdür. Başqa ləbə, çox xoş gördük, çox təşəkkür edirəm, bir daha verilişimizdə iştirak edirsiniz, mən məmnuniyyətlimi indidən sizə bildirmək istəyirəm və çox məmnun olaraq bu axşam çox maraqlı yəni bir mövzu haqqında söhbət olacaq. Hər tək-təkimizin yəni ehtiyacımız var. Bunların detallarını biz öyrənək, bilək. Yəni, ümumi bilgi var millətimizdə, hər kəsdə bəli belə bir anlaşma oldu. Amma tam detallarını hamı bilmir. Yəni, Lozan anlaşmasının təbii ki, o model ki, yəni verildi, o çərçivə ki, var, o bəllidir. Ki, İran, məsələn, nə qədər uraniyum əldə edə bilər, santrifüjların sayı filan. Amma bu anlaşma daha mükəmməldir və bu anlaşma bir qədər daha maraqlıdır, yəni hər tək-təkimizin öyrənməsi üçün. Ona görə sizdən istərdik ki, ümumi bir yəni bu anlaşma haqqında bir bilgi buyurub təqdim edəsiniz. Daha sonra yəqin ki, suallarımız da olacaq. Məmnuniyyətlə buyurun, həm salamlaşın, həm də ki, fikrinizi öyrənin. Buyurun. Salam Cavad bəy, sizə və tamam günəzin tamaşaçılarına və bütün Azərbaycanlılara. Hər halda Cavad bəy, mən xoşalam ki, bir imkan olub bu mühüm məsələlərin üstündə həmətənlərimizlə danışaq. Mənim məlumatım ümumən bu Fransa jurnallarının əsasındadır.
Ondan ötürü de çalışıram ki elə o çerçeveden çıkmayam ve küllü toz Buyurun. edem. Bu Fransa dilinde mozunun üstündeki söhbəti olur. Mətn necə imzalanıbdır? Bir müqəddiməsi var, bir öz mətnin özüdür, 5 dənə da zəmiməsi vardır. İngilisi mətni cəmən olur 109 səhifə. Yəni müqəddimə, mətn və zəmimələri ilə, aneksləri ilə olur 109 səhifə. Əlbəttə Farsiyə tərcümə edəndə guya 160-170 səhifə zədə olur, bəli Farsisi müntəşir olmuyor. O cür ki, İran mətbuatında yazılır. Hər halda bu 109 səhifədə tamam cüziyyatın üstündə söhbət olunub. Bir mövzu ki, çox nəzəri cəlb eləyir, bir həmahənglik dünyada tamamı mətbuatda ki, bunu bir istilah böyük bir təbliğat ünvanında meydana gətiriblər və istəyirlər bunu bir növ elə bordu-bordu ki, söhbəti var idi, əfkar ümumiyyə tanıttırsınlar. Tamam o adamlar ki, İstəyirlər İranda sərmayə güzarlığı eləsinlər, İranın 80 milyonluq bazarına göz dikiblər və həmçinin oranın neft və qaz və ucuz məvad əvvəliyyəsinə bir növ tamahları var və bu mətbuatı hidayət edirlər, yasaqlarıdırlar. Hamısı bir cür bərxurd edirlər ki, elə bir dahi bu qəraldadının məsələlərin hamısı həll oldular. İran da razıdır, Amerika da razıdır, dünya bütün razıdır bu məsələdən və qutuldu. Bu məsələni mənə o Filistinlilərlə İsrailin Norveçdə o üslubda danışmasının yadıma gəlir. Mənim dəqiqən yadımdadır ki, o vaxt ki İsraillə Filistinlilər orada müzakirə elədilər və nəticə aldılar. Gətdilər dalısızın Ərəfata və Rabinə caizə sülhü müştərək verdilər. Bir cür təbliğat edirdilər ki, dahi İsrail ilə Filistinlilərin məsələsi həll oldu, məntəqə aram oldu və hər şey qutuldu. Bir halda ki, bu vəziyyət qeyri-zor idi və ondan sonra Filistinlilərin vəziyyəti çox pisləşdi və indi bilirik ki, nə cür bir təəssüflü halətdə o mövzu idamə tapır. Amma mövzuya buradan baxmaq olar ki, Fransa rəznamələrində dediğim kimi, əsasda o adamlar ki, istəyirlər İranın bazarından istifadə eləsinlər ya orada sərmayə güzarlığı eləsinlər, müsbət baxırlar. Vicdanlı adamlar da var. Bir tərəf müəqqidlər və sahib nəzərlər də vardır ki, gəlirlər bir sıra eyniyyətləri, vaqeiyyətləri də onun yanında bərrəslik eləyirlər. Onların baxışının əsası ilə o qəraldadır ki, İttihadiyyə Avropa keçən həftə Yunana təhmil elədi. Bir növ hakimiyyət-i milliyyə Yunanı əmələn nəqz elədi və oranı bir növ zad altında, kontrol altına gətirdi. Bir növ qəyyum təyin elədi. İttihadiyyə Avropa və Bankı Mərkəzi Avropa Yunana qəyyum oldu. Bu İranla bağlanan qəraldadır. Onunla müqayisə edirlər. Deyirlər, eyni həmin təhmil də İrana olubdur. Və çün istəyirlər bu məsələ cəmaatın nəzərindən müxalifətlə müvazilə olmasın, çalışırlar üstün örsünlər və bunu bir müvəffəqiyyət iki tərəfli ya bord-bord mərifçilik eləsinlər. Bu məsələdə o şeylər ki, xətti qırmızı qabaqcadan təyin olmuşdu, hamısı ayaq altına qoyulubdu. Yadımdadır ki, Avrilin ikisində vaxtı Lozan müqavilənaməsi ya Lozan qərarı imzalandı. Hətta hökumətin öz içində Tehranda bir iddia onu Türkmənçay müqavilənaməsi ilə müqayisə edirdilər. Bir halda ki, Lozandakı təvafuqlarda nə padiqanlardan gedib bazdidələmək mətrəh idi. Nə o danışmandan və məsulinə atominan müsahibə eləmək mətrəh idi. Nə təhrim tədrici mətrəh idi. Söhbətləri vardı, vəli heç bir orada gəlməmişdi izah edib. O Lozanın təvafuqnaməsinə ya orada müqəddimatı təvafuqa baxanda indiki təvafuq ona nisbət çox-çox İranın
zərəli nədir? İran hər şey veribdir, təkcə bir dərvaqa təhrimlərin təliq olmasın vədəsini alıbdır. Təliq olması da o cür ki, təvafıq olubdur. O, Yuki Amano ajansın rəisi Tehrana müsafirət edəndən sonra rəsmən eləmələdi ki, əgər İran həməcanibə həmkarlıq eləsə, ajans bu il Məsihi ilinin axırına can, yəni desamrın 15-inə can eləyə bilər öz quzarışın təhiyyələnsin və ajansın quzarışı o desələ sazman millələ şuray əmniyyətə və həmçinin İttihadiyyə Avropaya veriləndən sonra təhrimlərin götürülməsi gələn Məsihi ilinin yəni janviyanın janviyadan sonra başlanacaqdır. Təliq olması, təhrimlər dərvaqə təliq olurlar və o da janviyadan başlanır. Yəni 6 aydan sonra bu məsələ təhrimlərin təliq olması başlanacaqdır. Amma bu məsələdəki İran nə veribdi? Mən bir neçə nöqtələr uznamələrdən yaddaşda eləmişəm, onları bir-bir işarə edirəm. Bu ki, İran qəbul elədi ki, uraniumu 20% ki, qəni eləmişdi, Lozanda da onu qəbul eləmişdi ki, onları əmələn aradan apardı, yəni oksidə elədi və daha təhvid eləyibdi ki, heç vaxt 3.68-dən yuxarı uraniyum ya 3.5-dən yuxarı uraniyum qənisazlıq eləməsi. Yəni bu bir dənə məhdud sembolik alətində, çünki bu 3.5 əmələn bir sembolik cəmbəsi var bu hesabından ki, İran desin ki, bizim haqqı qənisazı varımızdır və görünə o cür bir məsrəfi də yoxdur. İkincisi budur ki, qəbul eləyibdir. Reaktor atomi, reaktor Abasanjan da, o reaktoru ki, plutonium tolid edir araşda, onu dərvaqa təsisatın söksün, dəyişsin və məmuli bir reaktora təbdil eləsin və qəbul eləyib ki, 15 iləcən heç günə reaktor Abasanjan təsis eləməsin. Yəni, bu 15 iləcən qəbul eləyib ki, Araşın tayındakı Abasanjan eləyən reaktorlardan almasın və özü də düzəltməsin heçvəçinə. Ondan sonra santrifujların tədadı ki, indi 20 mindir, onu qəbul eləyibdi ki, bunun tədadın həddəksər 5 minə yetirsin. Yəni, tədadı santrifujlar özü də qədim modellərdən. Tamam modelləri cədid, ya nəsli cədid santrifujlar ki, vardı. Onları ambar eləsin və zir nəzəri ajans bir məxsus yerdə saxlasın. Heç günə onlardan istifadə edin. 20 min santrifuji yendirsin, hüdudu 5 minə və onu santrifujları saxlasın ki, nəslə əvvəldəndilə və o texnoloji dahi dünyada heç hücursu işlənmir, köhnəlibdir. 10 ton indi uraniyum qəni olunmuş vardı. İranda 10 ton uraniyum qəni dərvaqə təhliz eləyiblər, qəni olubdur və o amadədir. Qəbul eləyiblər ki, tədricən bunları oksidə eləsinlər və həddəksər yetirsinlər 300 kilova. Yəni 10 ton uraniyum ki, vardı və böyük həzinə ilə, zəhmət ilə o qənisazlı olubdur. Onları həmin enerzadla, həzinə ilə, həmin zəhmət ilə dubarə oksid eləsinlər və bunu yetirsinlər 300 kilova. Yəni İranın 10 iləcən haqqı yoxdur. 300 kilodan çox uraniyum qəni olmuş, özdə 3.5% saxlasın. O cürüsü. İran qəbul eləyib ki, protokol ilhaqını imzalasın və versin məclisə, məclis onu təsvib eləsin. Protokol ilhaqı ki, İranla ajansın dərvaqa münasibatın təyin eləyir. Onda bir seri pişbinliklər olubdur ki, keçmişdə onları Xamneyi və Cümhuri İslamının məhsulları bir unvanı xətti qırmızı özlərinə təyin eləyirdilər. Ad cümlə bu ki, vaxtı protokol ilhaqını imzalayır. Protokol ilhaqına pişbinlik olub ki, ajansın haqqı vardır. Hər yerdən ki,
oranı fəaliyyət atomuya məşğul görürük. Bazı edilsin və o məmləkətin məhsullarından ona razı tozu istəsin. Və bunlar şamili bir seri mərakizin nizamı olurlar və həmçinin məsulini ki, bu fəaliyyətləri əncam veriblər. Bu qismətin təvafuqları Cavad Zərifin vəsiləsiylə yox, bəlkə Salehi, Əli Əkbər Salehinin vəsiləsiylə və məsul enerji həstəyi İran ki, Salehidir, məsul enerji həstəyi Amerikanın arasında və bir də ajansın məsulü Yüç Amanoğun arasında təvafuq olub və bu qərarda dərbağa imzalanıbdır ki, İran təvafuq imzalayacaqdır protokol ilhaqını və protokol ilhaqı da həm padqanlardan bazı edilmək vardı və həm məsulin həstəyi və danışmandan həstəyi ilə müsahibə eləmək və onların bəstəlah onlardan bir sürü sualları soruşmaq vardı. Bunun üstündə əlbəttə həm Amerikalılar, həm Avropalılar bir nəfərin üstündə həssasiyyətləri vardı. Bənam Möhsün Fəxrizadə. Möhsün Fəxrizadə sərti bir pastardı ki, Rəfsəncanı dövründə məsul dər vağa projeyi bombe atomidir. Bu sal 2003-əcən məsul projeyi atomidir və indiyəcən İran hazır dərdi ki, bunu mərifçilik eləsin, bundan müsahibə olunsun. Ajans neçə dəfə istəmişdi, bunlar qəbul eləməmişdilər. Bu dəfə qəbul eləyibdilər ki, keçmiş fəaliyyətlərə aydınlıq gətirmək üçün, yəni 2003-dən qabaq ki, atomlu fəaliyyətlərə aydınlıq gətirməkdən ötür, İran hazırdır ki, o məsullar ki, bu məsələnin üstündə işləyirdilər, əməz danışməndilər ya məsulini idari və fənni, onları ajansına müsahibə eləməyə təvafuq eləyibdir. Bunlar bir xətti qırmızılardılar ki, dərvaqa həm padqan, məsələn, partin padqanı cüzvü yerlərdir ki, Cümhuri İslami heç vəçindən hazır dərdi, vəli o mahvarəyi təsvirlər ki, oradan götürülmüşdü, nişan verirdi ki, orada bir seri azmayışı, məsələ, kulahı, çayı, həstəyi olubdu və ajans istəyirdi oradan. Bazı dediləsin ki, qəbul eləmirdilər, bu dəfə qəbul eləyiblər. Əlbəttə, ayrı payqahlar da vardı, əcümlə payqahı hümmət vardı ki, Tehranın yaxınlığındadır, orada da fəaliyyətləri müşəkçi olubdu, oranı da ajans istəyir ki, bazı dediləsin. Sonra da əgər ayrı padqanlar mətrəh olsalar, ki, bir seri Ləvizanda filan da, Behmanda vardı, onlardan da bazı dediləyəcək. Bu ki, Sərdar Səlami Sipahın məsullarından deyirdi, hər kəs istəsə bizim padqan hay nizamımızdan bazı dediləsin, biz onun ağzın sorba dağla, qurquşumla doldururuq filan. Əmələn burada qəbul edibdilər və həm padqanlardan bazı edilməyi və həm danışmanlarla müsahib eləməyi. Ondan sonra bu ki, təhrimlər bazgəş pəzir olacaqlar. Xamneyi deyirdi ki, təhrimlər bir dəfəlik cəh götürülər və bazgəş pəzir də olmayalar. Hər günə təhrim gərək ki, sazmanı milələdən geçir. Bu bəndi fransallar dərvağa qəbul elətdirdilər. Bir istilah vardı, dərvağa diplomatik və fənni istilahdır. İstilahən deyirlər, snap back. Snap back bazgəş pəzirliyə bir təsmimə ittihaz olunur. Bu əsasda ki, fransallar deyirdilər ki, indi biz təhrimləri götürsək, sonradan İran əgər təxəllüf eləsə və qəraldadı rayət eləməsə, Sazman Milal ya Şuray Əmniyyət istəsə dubarədən təhrim qoysun İran əleyhinə, Rusiya və Çin onu baykot eləyəcək, veto eləyəcəklər. Çün keçmişdə Rusiya ilə Amerikanın münasibəti yaxşı idi və o təhrimlər ki, Cümhuri İslamın əleyhinə oldu, onlar veto eləmədilər. Və indi üçün Amerika ilə Rusiyanın rabitələri kirələşibdir. Ehtimal qəvi vardır ki, hər günə Şuray Əmniyyət istəsə İran əleyhinə qətnamə təsvib eləsin, Ruslar onu
veto eləyələr. Bundan ötürü ki, bu veto dahi araya gəlməsin və əslən təzə təsmim Şurayı Əmniyyətdə mətrəh olmasın, elə həmin təsmimlər ki, vardılar, yerində qalırlar və dər surəti təxəlluf 65 gündən sonra bəstələr dubarədən bərqərar olurlar. Yəni, bir gündən müşəxəs olsa ki, İran filan maddəyə qərardadı rayət eləməyibdir, 65 gündən sonra o təhrimlər ki, o moridlərdə vardı, dubarədən bərqərar olacaqlar Cümhur İslamının əleyhinə. Həmçinin məsələyə tədrici olmaqdır təhrimlər. O da məsələ buradandır ki, Xamneyi heyzad edirdi ki, bir dəfə gəhək götürülə təhrimlər, bu zalimanədir, qeyri-adilanədir filandır. Vəli qəbul elədilər ki, təhrimlər tədricən götürüləcəkdir və tədricən də ondan ötürdü ki, bir növ gərək etimadsazlıq ola və o istilahı ki, zatda işlədiblər, müqavilə namədə işlənibdir, deyirlər ki, İran bir koridoru etimadsazlıqdan keçəcəkdir. Bir mərhələyə etimadsazlıqdan keçəcəkdir. O mərhələyə etimadsazlıqda ki, zaman aparacaqdı, onda müşəxəs olacaq ki, hangi təhrimlər götürülür və hangisi bəslah yerində qalır. Nəhayətdə, indi bəslah qətnamı ki, Amerika Şurayı Əmniyyətə veribdi, o gələn çərşənbə günü rəygirlik olacaqdı və bir seri təhrimlər təliq olacaqlar. Təhrimlərin ləğv olması İran qəbul edibdi ki, 8 ildən sonra rəsmən ləğv olacaqlar. Bəli, 8 iləcən təhrimlər dərhal təliqdirlər, hər ləhzə eləyə bilər, dubarədən bərqərar olsun. Bu təhrimlər umumən atomi fəaliyyətlərin rabitəsindədir və bu atomi fəaliyyətlərin rabitəsindəki təhrimlər bir seri şəxsiyyətlər də vardır onların içindəki fəaliyyət atomları var idi. Onlar da təliq olurlar, vəli əgər zad olsa, dubarədən fəaliyyətdə nəxşo, qeyri-qanuni ya cizlin fəaliyyət eləsələr, dubarə təliq olacaqlar. Burada yəqindən siz eşidibsiniz ki, Qasim Süleymanın adı gəlibdir. Bir nəfər Qasim Süleymanı adında mühəndis ki, mədən Zəğəndidə uraniyum istixrac eləyən yerdə işləyirdi. Ora keçən il Amerika onu listi təhrimlərdə qərar vermişdi. Bu dəfə bu qərardadda yazıblar ki, Qasim Süleymanı təhrimdən çıxır. Çünki atomu fəaliyyətlərin rabitəsində idi. Bu məsələ bahis olubdur, dünyada bir səri səhs sıxsın, fiir eləyiblər ki, bu, o Qasım Süleymanıdır ki, fərmanda sipahı qudsudur və Vizarət Xarici Amerika eləm eləyib ki, bu fəqət təşabühi ismidir, bu, o mühəndisdir ki, o mədəni zəhəndidə işləyirdi və Qasım Süleymanı pastar fərmanda sipahı qudsudur. Cüzvi təhrimhay teröristidir, o bir heç vəz bu təhrimlərdən çıxmır və o təhrimlər hələ 8 ildən sonra Şurayı Əmniyyətdə mətrəq olacaq ki, İran fəaliyyətəyə teröristinə idamə verir ya yox. Bu da bu məsələ ki, bəzi şəxsiyyətlər ki, atomu fəaliyyətlərdə var idi, onların da təliqi təhrim olur, eləyə bilərlər müsafirət eləsinlər. Ondan sonra Fordonun əmələn tətil olmasıdır. Keçmişdə müzakirə edənlər deyirdilər ki, o Fordo gərək bağlansın. İran deyirdi ki, bu heç vəz hazır deyil bağlansın. Nəhayətdə təvafı oldu ki, Fordo heç günə orada qənisazı əncam tapmasın, fəqət mütalaat bir növ elmi orada əncam tapsın, bəsləq müştərək İranla xarici mütəxəssislərin vəsiləsi ilə. Zahirəndə qərar olubdur, Ruslar orada çox dərbağə fəal olsunlar, bir imtiyazdır Ruslara veriblər ki, çünki İranla Rusların həmkari həyat olması var idi, onların danışməndiləri də eləyə bilərlər İranlılarla orada bəsləq mütəalaat atomi əncam versinlər. O Fordo əmələn daha heç vəçinə
Nə santrifuj orada qalacaqdı, nə qənisazə orada əncam tapacaq, nə heç günə fəaliyyəti, bəsələh, mərbut bir atom fəqat mütalatı cəmbəs olacaqdı. O da ondan ötür ki, Cümhur-i İslami istəmirdi ki, ora tətil olsun, də həzinəsi də var, saxlaması, vəli bəhər hal oranı bu şəkildə qəbul edib də saxlasınlar. Tamam santrifujları, çi Fordododurlar, çi İsfahandadırlar, çi Natanzdadırlar, hamısının qərar olubdur ki, Natanzidə bir quşuya yığsınlar. Natanzin o zirzəminlərində 50 min dana santrifuja yer vardı. Və onu müşəxəs ediblər ki, bir quşəsində hüdudu 5 min dana santrifuj qala bilər, bəqiyyəsi əmbar olur, möhrumum olur, zirnəzər ajans dərbağa işlədilmir. Orada qalır. İran qəbul edibdir ki, ajansın nümayəndələrin həm bəzlə, tədadı çoxalsın, həm onlara təsvilat icad eləsin daxildə. Bir dənə söhbət var ki, əlbəttə bu qeydir ruslarla Çinlərə. O da budur ki, indi ajansın fəaliyyətləri İranda ayda dər hüdud 3 milyon dolar xərci vardır. Bu həzinəni ümumiyyətən o 5 məmləkət ki, müzakirə edirdilər İranla, gərəkdir, onlar 5 əlavə bir, onlar gərək təmin edirdilər. Vəli ruslarla çinlilər indiyəcən bir heç vəc hazır olmayıbdılar, bəstələk bir dolar da bu rabitədə kömək eləsinlər və ümumiyyətən qərb ölkələri bu həzinələri verib. Cümhur-i İslami ondan ötür ki, bu həzinələr çox yuxarı getməsinlə bir seri qəbul edibdir dərvağa ajansın məhsullarına orada yer vermək rabitəsində, təhsilat icad eləmək rabitəsində o həzinəsin gəlsin aşağıya və əvəzində onların tədadı çoxalsa da həzinə çox yuxarıya getməsin. Çünki kontrol kamil olmaq üçün tədadı nümayəndələr, ajansın nümayəndələri orada çoxalacaq. Zeminin ki, ajans həm İsfahanda, həm Natanzdə və həm Fordoda durbin nəsb eləyibdir, tamam fəaliyyət ayı, atomi 24 saati filmbərdarlıq olunur və müstəqimən ajansın tərqindən təhdi kontroldir və onları durbini nizarəti ilə də kontrol altında saxlayırlar. Ondan sonra uranium mədənlərinin məsələsi. Bu, həmişə çəkdi vardır ki, İran mümkündür bir sıra fəaliyyətə məxfiyanə əncam versin və uranium qənisazı ayrı yerdə eləsin və o təriqədən gizlincə bir dana bombatom tapsın, düzəssin. Ondan ötür, İranda neçə dana mədəni uraniumçu var, tədadları məhduddir. Azərbaycanda da var, Kirmanda da var, Bəndər Abbasda da var. Bunlardan ajans bazdə də eləyibdir, kamilən ərziyablıq eləyiblər ki, bunlar nə qərdə uraniyum var bunların içində. Sonra onları müntəqil eləyirlər qarqalara ki, onu keçizlərdə təbdil eləyirlər, keçizlərdə də aparırlar santrifujlarda, qazı surətdə qənisaziya verib. Və ondan ötür ki, bu uğurlanmasın, Ajans məadəni uraniyum İranı 25 il nəzarət altında saxlayır. O biri fəaliyyətlər 15 il altındadırlar bir serisi, kontrolü kamili. Vəli mədənlər orada o yerdən ki, uraniyum istixracı olunur, onlar 25 iləcən ajansın nəzarətinin altında qalmalıdırlar və hər günə oradan uraniyum çıxsa, məlum ola gərək ki, bu hara gedibdir və nə məsrəf olunubdur oradan. Ondan ötür ki, gizlincə bir yerə gedib və ayrı bir maddiyə təbdil olmasın. Ondan sonra İran bir dana təhüd veribdir. O da budur ki, heç vaxt atom bombayı düzətməyə iqdam eləməyəcəkdir. Bu da o imzalardandır ki, çox tarixi lahazdan biraz əcib qərib nəzərə dəyər. Çünki bilaxərə şəraiti zaman fərq edir, dəyişilir. Mümkündür bir müqeyyətdə həmsəyələrin hamısının ola və
İran'da məcbur ola o təadülə quva vücuda gətirmək üçün bu işi görə. Vəli onlar imzalayıblar ki, heç vaxt bu işi görməyəcəkdi və bu bir dənə təhvüdə daimi vermək az nəzər siyasi da böyük bir risk hesabı olunur. O atomi təhrimlərdən sonra o şey ki, Lozanda yox idi, iki dənə də morid burada izafə olubdur. Bir bu ki, 5 iləcən İran təhrimi təsliyatı da qalır. Yəni, nə silah sadir eləməğa, nə silah varid eləməğa haqqı yoxdur. Və muşəki təhrim 8 il olur. İran haqqı yoxdur 8 iləcən. O muşəklərdən ki, qadirdir bombi, atomi həml eləsin, onlardan düzəlsin ya onlardan alsın. Bu da bir dənə cənə dərvaqa xəli silahı rəsmi İran hesab olunur. Bir haldadır ki, tənə keçən il Ərəbistan və İmarat-ı Müttəhidə və Qətər üçü 10 bərabər İran təsliyatı vardı, əsləhə alıbla və təkcə Ərəbistan Suudi 10 milyard dolar bir ildə modern silah alıbdı və bu İranın müqabilində tadılı qüvanı kamilən onların xeyrini eləyir və bu təhrimləri axır ləhzələrdə qəbul elətdilər İrana bu hesabından ki, əgər təhrimi təsliyatı olmasa, İsraillə Ərəblər, xüsus Ərəbistanı Suudi narazıdırlar və müşkül yaradırlar. Heç vəc onlara pis xəbər verməlidir ki, deyərlər siz İranı təhrimdən çıxarırsınız, icazə verirsiniz ki, onlar təsliyatı modern alsınlar və ona görə o da qəbul oldu. Həmçinin dər mürdə təhqiq və iqdam muşəkai balistikin rabitəsində mütəvəqqif olur. O muşəkai məmuli yerində qalib balistik muşəklər, onlar ki, qarə peymadırlar, onlar ki, 3000-4000 kilometr bordlar var, o müriddə təhqiqat da mütəvəqqif olur. Bu, əsas o imtiyazlardır ki, verilibdir. Və müqabilində Cumhuriyyə İslami tənhə bir şey istəyirdi və tənhə bir şey dər vaqə, o da təhrimləri götürmək idi. İstəyirdilər təhrimlər tamam götürülsün, ki, tamam götürülmür üçün üç cür təhrim vardı. Bir təhrim atom məsailin rabitəsində, bir təhrim himayət az terorizm rabitəsində, bir təhrim də hüquq bəşər rabitəsində ki, onlar yerində qalırlar, fəqat təhrim atomi təliq olurlar. O da dər surəti ki, ajans beynəlməli kontrol enerji həstəyi təzmin eləyə ki, İran təhvidə əməl eləyibdir, bunlar təliq olurlar və ondan sonra bu təliq əncam tapır. İran da deyibdi ki, o vaxtda Qabaqçan Xamneyi deyirdi ki, beməhzin ki, təvafıq imzalandı, gəlir təhrimlər götürülsün. Sonra Həsən Ruhani deyirdi ki, o vaxtdan ki, dər vaqa qəraldat icra olunur, təhrimlər götürülsün. Və nəhayətdə belə oldu ki, o mərhələdən ki, qəraldat varid icrayı olur, yəni gələn ilin əvvəlindən də təqribən janviyədən sonra janviyə fevriyədə gələn ildən o vaxtdan təhrimlər yavaş-yavaş götürüləcəkdilər və tövsiyədə elədiyim kimi ki, tədrici halətdə olacaqdı və imkanı vardı ki, təxəllüf olunsa bazgəş qeyilsin, yəni dubarədən təhrim bərqərar olunsun. Bu rabitədə Cümhuri İslami əmələn bu qəraldadı imzalamaqla o sövrənitə nasional, ya haqqı hakimiyyəti milli ki, həmişə ondan dən vırırdı və istiqlalı kamil ki, deyirdi dünyanın müqabilində istiqlalı nefsiyyəliyiri, onu əmələn əyaltına qoyubdu. Yəni, dünyanın heç yerində padiqanay nizamdan cəsrarı əmniyyətidir, xaricələri zərzə vermirlər bazı diləsində, məgərin o məmləkətlərə ki, rəqabəti mütəqabili nizamları var. Və həmçinin öz fəaliyyətlərin onların
nizarətinin altında qoymurlar. Bu, eyni o qanuni kapitulasiyondur və təslim-i kamildir. Bunu dərvağa qəraldatlar cəng dövümdən sonra iki moriddə icra olubdur. Bir Japonun moriddə icra olubdur, bir də Əraqda icra olubdur. Səddam Hüseyn Kuvvet davasından sonra belə bir şeylər zədələdilər ki, ajansın haqqı var idi, hər yerdən vazid edilsin və o icazə tapdı hətta gəlsin Səddamın kaxlarından, hətta otaqlarından da vəsla bazı edilsin, film bərdarlıq edilsin ki, bu hesabla ki, məşğulçdur, mümkündür orada əsnad ya fəaliyyətayı, təslihatı, həstəyi olmuş olsun. Nəhayətdə, qəraldad bino isarət qəraldadıdır və dediğim kimi, Cümhuriyyə İslami bunu özü yaratmışdı və indi eləyə bilərdilər. Bundan çox aburu məndanə xatəminin dövrəsində o zaman ki, müzakirələr qabağa gedirdilər. Bundan çox yüngül surətdə qəbul eləsinlər və bir belə təhrim, bir belə fişar iqtisadını məmləkətə təhmil eləməsinlər. Mütəəssifənə İranda hakimiyyət millətə heç vəçindən cavab qədər heç hazır dair millətə tozih versin ki, niyə bu şəraiti yaratdılar, niyə bu cür üçün məmləkəti fəlakətə saldılar, axırda da məcbur oldular bu surətdə təslim olsunlar və isarəti o millətə əmələn təhmil eləsinlər. Nəhayətdə bu İran hakimiyyəti nə qədər iddia eləsə, bundan sonra hökuməti nəzarət qüdrətləri qərbinin altında əncam tapır. Yəni, hər günə əmələn fəaliyyəti nəzarət altında olur və o haqqı hakimiyyəti nəğz olunubdur və benovi təhd nəzarət və kapitulasyon əncam verir. Ruslar niyə bunu qəbul elədilər bu rabitədə? Ruslar həmişə İranı zəif bir dövlət axtarırlar ki, nə qədər artıq zəif olsa, artıq onlara vabəst olacaq. Zimnən bu müzakirələrdə də çoxlu imtiyaz alıblar. Dərmoridin ki, İranda hər günə niruqa atomu düzətmək onların əli açıq olur, Fordonun fəaliyyəti onlarla müştərək olacaqdır və qəraldat bağlanıbdır ki, əxirən ruhani ilə bağlayıbdırlar. Dubarə bu şəhri də ayrı niruqat düzəsindən və İran bazarı o rabitədən Rusların əlində olur və onlar bu məsələni öz xeyirlərində görüblər, qəbul ediblər. Nəhayətdə, indi bir şəraitdə yox ki, cəmaat bir növ səy eləyirlər, məsnui ümidvarlıq və xoşallıq yarasınlar və bu iştibahlar ki, keçmişdə mürtəkib olub və məmləkəti bu mərhəliyə çatdırıblar ki, əsarətə verirlər, onu üstün örsünlər və ümidvaram ki, millət yuxudan uyansın və bu əsarətə boyun əyməsin və etirazın müxtəlif surətdə görsəsin. Bu xəttə Cavad bəy, mən külliyyatı dedim ki, təəssüflə mən bugün axır vaxtacan sizinlə ola bilməyəcəm, ayrı bir qəralım da var. Vəli bu mövzuların haqqında əgər bir neçə sizin özün sualınız olsa, mən Bakı Malim Bey hazıram. Maşallah bəy, yəni sanıram siz kifayət qədər ətraflı, yəni bu məsələyə toxundunuz, qısa da olmuş olsa və bizim seyircilərimiz də təxminən məsələnin mahiyyətindən xəbərdar oldular ki, nələr baş verib. Bu əslində o cür ki, yəni siz dediniz, yəni bu bir ölkə üçün, bir məmləkət üçün təbii ki, rəzalətdir. Yəni bir həm dövlət üçün, həm o ölkə, həm millət üçün, yəni bu cür. Yəni, bunu əgər belə olacaqdırsa, bunun nəticəsi, siz demişkən, bunu elə bir 10-12 il bundan öncə də buna əl tapa bilərdilər. Yəni, rahat bu. Bir də bir şey var, axı. Bunlar ki, bu imtiyaz deyəndə və bugün bunlar hər gün bunu danışırlar. Nə imtiyaz alıblar, axı? Bunlar nəyə alıblar? Öz pulları da öz tədricən özlərinə verəcəklər. Təhrim qoyublar onlara qarşı, bu təhrimlərdir, yəni iqtisadi sanksiyalardır. O da bir imtiyaz deyir onun ləğvi. Hətta ləğv olmur heç, yəni bu dayandırılır, sadəcə bir ləğv var, bir təvəqquf, yəni dayandırma.
Təbii ki, bunlar ayrı-ayrı bir-birindən fərqlənən sözlərdir. Bu da hələ bu da dondurulur. Yəni, İran hər an xəta etmiş olsa, siz də bayaq işarə elədiniz, özü də otomatik olaraq, yəni bu təkrar, nə Rusiyanın, nə siz demişkən Çinin vetosuna falan ehtiyacı yoxdur. Yəni, bunlar o qədər bu məsələni dəqiq işləyə bilər İran üzərində. Yəni, İran bu məsələdən qaçma şansı yox. Amma mən istərdim bir yəni, məsələyə toxunasınız. Sonra siz buyurub, təbii ki, gedə bilərsiniz. Sağ olun. Əgər bütün bunların nə qədər ki, Prezident Obama da bunu işarə elədi. Yəni, bu sualat da onun özünə də vermişdilər. Ki, bu qədər yəni, o dəqiq işdən sonra İran hər hansı bir yolla indi xəfada, hər yerdə, yəni bir iş, yəni bunlar ajans bunu görə bilməyə, tapa bilməyə, atom peşinə düşərsə, onda qərbin əksüləməli nə olacaq, nədə əksüləməli, nə nəzərdə tutulub? Obama birinci dəfə bu məsələyə cavab verəndə, məsələ o dedi ki, dərvağa intixab nizami hənuz yerindədir də. Yəni, Obama məmulən səy edir bu ünvanı bərəndəyə, caizə, sülhə filan, Nobel, heç vaxt cəngidən və iqdamı nizamıdan ad gətirməsin. Vəli bu müridə bu Amerikanın qudrəti dünyada sabit oldu. Bu əmələn İrana bu qərardadı qəbul eləmək rəhbəri Amerikanı dünyada nişan verdi və hər günə bu məsələ ki, biz istəyirik diplomatik yolundan, sülh yolu ilə həll olsun. Əgər bu məsələdə təxəllüf olunsa, o quzine-i nizami yerindədir və eləyə bilərlər İranı dərvaqə. O surətdə ki, keçmişdə də mövzuda var idi. Təxrib eləsində, nabud eləsində və o yerləri məxsusən fəaliyyətə zadın aradan var. Hətta Fordo ki, o cür zirzəmini filandı, indi onu da fikir eləyiblər ki, nə şəkildə eləyə bilərlər. Arağana parsınla. Yəni, o quzine-i nizamını heç vəçinə həsb eləməyibdilər nəhayə surət. Vəli deyirlər ki, ümidimiz var ki, heç vaxt o məsələ icra olmaya və İran heç vaxt getməyə bu məsələnin dalısıcan. Əlbəttə, bunu işarə eləmək lazımdır ki, İsrail bu məsələdən ki, təvafıq əncam tapıb deyil, narazıdır. Bunu mən ayrı bir cəmbədən də görürəm. İsrail təqribən nə mənə istəyirdi, bu təvafıqda olubdu. Yəni, bu ki, təhrimlər tədrici götürülsün, bu ki, təhrimi təslihatı yerində qalsın, təhrimi muşəki yerində qalsın, orada bir heç vəz uraniyum 3.5-dan artıq qənisazlıq olmasın, astaneyi, əslah bomba yetişməsin və tedadı santrifujlar hətta qəllə yetişsin filan. Bunlar hamısı olubdular. Münta, İsrailin özünün bir siyasəti vardı, o siyasətindən qabağa gedirik və gərinə İsrailin istəkləri olub. Əgər bunu da qəbul eləyək ki, dünyada tamam əksəriyyət mətbuat, ya kanal hayəsli mətbuat, əsasən, Yahudların ixtiyarındadır və İsrail tərəfdarıdırlar. Bu şəkildə ki, mətbuat həmahəng olublar, bunu bir böyük müvəffəqiyyət zəd edirlər. Nişan verir ki, bu dünyada heç Yahudların əleyhinə deyil, bu qərarda onların xeyrinədir. Ümumiyyətlə, İsrailin özünün bir ayrı siyasəti vardır, ayrı bir istidlalı var ki, onu əlbəttə ayrı moriddə danışmaq olar. Vəli bu məsələ İsrailin kamilən xeyrinədir, təhüd və əgər bu zat imzalanmasaydı, herhalde o cür ki Obama da deyiri, əmələn həm o vəhdət-i beynəlmiləli ki var idi, 5 bələvə bir o aradan gedəcədi, Ruslar, Çinlər, Almanlılar ayrılacaqlar, həm də İran o imkanatı ki var idi, sürətlə başlayacaqdı qənisaziyə və xətəri çoxaldacaqdı. İndi Ərəbistanı, Suudi, Misr, həmsəyə məmləkətlərdən Türkiyə nə edəcəklər, onların da siyasətləri bu məsələdə bir azınə dəxaləti var. Amma mənim baxışımdan bu qəraldat neçə məsələni həll eləmir. Bərxilaf o təsəvvür ya ümid ki, cəmaatda qazib ümid yaranıbdır ki, bu qəraldat imzanda hər məsələ həll olacaq. Yox, bu məsələ məntəqənin naamniliyinə müncəri olacaqdır. Çünki
Cumhuriyyət İslamı da hüdudu 150 milyard dolar pulu xaricdə bloke olubdu. Onlar bir tədricə verilsə, onlardan istifadə edib bu quruha terroristini təviyyət edəcəkdi və bu məntəqədə rəqabət təslihatı, məxsusən indi rəqabət ki, hətta Astani cəngə cəhdən yetişir, Ərəbistanla gün və gün təşdid olacaqdı. Məlum də yox, bir mürtlərdə də nəcil olsun. Hər halda ümidvar ki, cəmaat bir istilah daxildə agahlıqla bu məsələ ilə bərxur deləsinlə və mütəəssifanə Cümhuri İslamın öz içindəkilər, hətta onlar ki, geçmişdən müxalif edilər, bir xatirin ki, nizami hifz eləsinlə indi sısıbla səsləri çıxmır, onlar ki, həqayıqdan xəbərləri var, onlar ki, Lozanı deyirdilər, Türkmençay qəraldadıdır, bunu gərək ondan artıq ifşəliyələr, Ali Xamneyi onların zahirini elə bir ki, boğazın basıbdır. Bir dənə da nöqtə icraf edirəm ki, qutaram söhbətimi. O da budur ki, mənim kamilən ərziyyatlığım budur ki, Cümhuri İslami nə islah olubdur, nə reform olubdur, nə siyasətlərin dəyişibdir. Bünəbərin tip qirəvalı addir. Vaxtı beynəlmiləli səhnədə nərmiş nişan veririk, daxildə xuşunatı artıracaqdır. Ondan ötür ki, məbada daxildə kontrol əlindən çıxsın və o millət bəstilə hakimiyyətin əleyhinə qalxsın. Hər halda mən bu həddəcən xülasə var dedim. Ümidvaram ki, eşidənlərimizə və həmkənlərimizə qabil istifadə olsun. Yenə gələn bərnamələrimizdə artıq bu rabitədə danışa bilirik. Da. Sağ olasınız. Çox təşəkkür, Sayın Doktor. Minnətdarıq sizə. Belə, Parisdən Sayın Doktor Hoşala bəy Rəzmi. Biz bəli, təqviz ki, yəni bunu növbəti günlərdə, yəni bu hələ yeni başlanıb, bunun tam təfərrüatı haqqında daha da geniş söhbətlər olacaq. Amma mən maşallah bəyən yəni dediklərinə bir qədər o qüvvət verərək bildirmək istərdim. Yəqin ki, xatırlayırsınız biz bir neçə filmlər neçə aylar öncə, yəni bu hələ anlaşmadan qabaq müzakirələr gedirdi ki, İranın bir sıra sipah pasdaranları və məsul şəxslər tərəfindən danışırdılar, deyirdilər və maşallah demişkən, sadəcə bu son anlaşmada susublar ki, bu rəhbər susturubları. Onlar həməşə, məsələn, biri bir sərdar idi, adı tam xatirimdə deyil. Videonu yadımdadır, biz yaydıq. O, məsələn, deyirdi ki, vəziyyət, bu danışıqlar elə formada davam edir ki, əgər təvafuq əldə olunsa, Amerikalılar gəlib bizim alt paltarlarımızı axtaracaqlar, gəzəcəklər. Yəni, və misallar vururdu, yerlər göstərirdi, haralara gələcəklər, indidən haralarda bunların, adamların, qüvvələrin hazırlayıblar, kimləri danışdıracaqlar, kimlərlə görüşəcəklər. O bazaları işarə edirdi ki, hansı bazalarda, bəs bu şəhidlərin qanı nə oldu, bəs bizim 35 ildə, 36 ildir, Mərcbər Amerika şuarları veririk, bunlar hara gedəcək, necə olacaq? Yəni, qışqırır, bağırır və bu sözləri deyirdi. İndi görürük ki, bəli, o həqiqətən də o müəyyən qədər haqlıymış. Yəni, bu adamları yəni, bilirmişlər, xəbərləri var imiş. O adamlardır ki, təbii ki, yəni bu əslində söhbətlərin içərisində olan, yəni gedib bu təsdiq timlə müzakirə edənlər ki, İrana qaydanda oturub, cəmaranda Xamenei'nin hamısı izah verirdilər. Onların yanında oturan sərdarlardan biri idi. Və Xamenei də xitabən onlara təzəlikdə yenə də bildirdi ki, yəni onları qınamayın, onlar da vətəni sevir, onlar da yəni dini, İslamı sevir. Ona görə narahatdılar, nigarandılar, bu sözləri deyirlər və bu bəzən onlara haqq vermək lazımdır filan. Amma eyni zamanda həm də deyirdi ki, mən bu müzakirə edənlərə İnanıram, həm imanları var, həm nə bilim, mömindilər, salihdilər və s. kimi. Yəni, bəlli idi ki, onu mütəqayid eləyiblər ki, sənin artıq başqa yolun yox, çıxış yolun yox. Biz elə bir durumdayıq, elə bir bombəstəyik, onlar nə diktiləsə onu biz qəbul edərik. Baxın, yəni təsəvvür edin, bir hansı bir yəni ürzəli, şəxsiyyətli, nə bilim, vicdanlı bir adam qəbul edə bilər ki, onun mənası əslində onu budur. Gəlib sən girib evi axtaralar. Biri gələ hansısa qarşı tərəf, hər kimdir. Xarici olsun, nə bilim, xodu olsun, filan olsun,
və elə bir şərt qoyasan ki, gəlib sənin, mən istədiyim vaxt gəlib sənin evi axtaracam. Hələ evi axtaracam, söhbət evdən getmir. Yatağı axtaracam. Ora baxacam, bura baxacam. Mən əgər şək eləsəm, şübhə eləsəm ki, yəni sən şübhəli nəsə bir iş görürsən, mən gəlib oranı axtaracam. İran indi bu vəziyyətdədir, bu durumdadır. Yəni bir məmləkətin başçıları, onun məhsulları baxın görün ki, nə qədər ürzəsizdir ki, bir ölkəni belə bir vəziyyətə gətirdilər, saldılar. Heç Gülüstan müqaviləsi də belə deyirdi. Türkmənçay müqaviləsi də belə deyirdi. Heç olmasa o müqavilələrdə bəlli idi. Gəldilər, işğal elədilər, dedilər burdan bu sər, burdan belə bizimdir. Hətta onun müqabilində heç olmasa bir şeylər də aldılar. Biraz puldan, paradan, çar devrində o vaxt aldılar. Yəni bu bədbəxtlər öz pullarının, ki, girovdur, onun azad olunması uğrunda bu imtiyazları verirlər. Ona görə mən bunları deyirəm ki, biri də ürəyini xoş eləməsin və biri də gəlib düşüblər ortalığa heç bir şeyi bilmədən başlayırlar, nə bilim, qələbə kimi bunu millət, yəni bu milləti, ən azından bu milləti biz aldatmayaq. Yəni millət tam rəzil bir vəziyyətdə, rəzil bir durumdadır. Bu elə fərq eləməz. Yəni bu əslində millətin üzərinə düşür. Yəni o millət də o ölkənin vətəndaşıdır. Və o hər necə yeri gələndə milləti çəkirlər önə. Millət səhnədədir. Millət elədir, millət belədir. Cəng olanda millət gələcək, millət gedir, qırılır filan. Bəs ölkə deyəndə, dövlət deyəndə nə də o millətin adı ilədir. Bunlar bu milləti belə bir ağır bir duruma gətirdilər, saldılar. Millətə indi cavab deyirdilər. Bunlar tək-tək oturub cavab vermədilər. Bu bağladıqları bu qərardada, imzaladıqları bu anlaşmaya. Sən necə ola bilər? Yəni, milyardlar dolar 10 illərdir zəhmət çəkəsən, pul verəsən, para xərcləyəsən, gətirəsən sən 10 min kilo uran əldə edəsən və sonra da sən anlaşasan ki, bəli, mən bunun oksid eləyib bunu endirəcəm, bunun təxminən 300 kilo var, 300 kilodan artıq sən saxlaya bilməzsən. Bu necə durumdur, necə vəziyyətdir, bu necə ölkədir? Bilirsiniz, bayaq maşallah bir qismətlə işarə elədi, amma mən onu biraz o təkmilləşdirmək istəyirəm. Nədən Fordo'da santrifujların orada fəaliyyətində icazə yox, ancaq təhqiqat bir mərkəzi kimi yəni onu qəbul edirlər. Yəni yaz anlaşmada belə var. Ayrı yerlərdə nətənz filan filan santrifuj saxlaya bilərsən, o da təbii ki, yəni məhdud bir sayda və eyni zamanda uranın yəni qəlizləşməsi də 3 təxminən .75 filan, heç 4-də 4, yəni tutalım hələ 5 ki, heç bir şeyə yəni yaramayan bir qənisazi. Yəni o ona görədir ki, çünki Fordo yerin altındadır, yerin dibindədir və bunlar əgər gizli bir şəkildə sabahlar istəsələr, bir işlər görələr, bir fəaliyyətlər başlayalar, onun qərb ölkələri üçün, Amerika üçün və digər müttəfiqləri üçün vurulması bəlkə biraz çətin ola bilər, bombardumanı çətin ola bilər. Ona görə də orada ona icazə vermir. Çünki oradan xiyalları da rahat ki, oranı heç bomba atmaq ehtiyacı yoxdur. Çünki onlar tədqiqat mərkəzidir. Nə qədər təhqiq eləyirsən elə. Əməldə nədir? Sən bu təhqiqatın nəticəsi nə olacaq və həyata nə keçirəcəksən? O mühümdür. Amma o yerlərdə ki, veriblər, icazə veriblər ki, orada santrifujlar saxlanılsın, ora vurma və hər an, yəni məhv olma şansı imkanı var. Baxın, bura qədər bunlar düşünüblər və bu imtiyazları bu İranın əlindən alıblar. Yəni, bir ölkənin, bir məmləkətin başçısı üçün bu səfalətdir. Yəni, bundan biabırçı bir ölkə üçün heç bir şey ola bilməz. Təbii ki, biz sevinirik, hər şey belədir. Yəni, Güney Azərbaycanlılar olaraq çox sevinirik. Çünki İran, təsəvvür eləyin, baxın, təəhüd verdi ki, heç vaxt, heç zaman atom bombu əldə etməyəcək. Maşallah, bəyə də bəyək şəhər elədi. Sabah Türkiyə var, Səudiyyə Ərəbistan var, Azərbaycan var, Ermənistan var, nə bilim ki, hələ qonşularım mən deyirəm. İraq var və filan var. Tutalım, 100 ildən sonra, 200 ildən sonra bunlar gəldilər, elə bir dünya dəyişdi, inkişaf elədi, bir çox şeylər, yəni şərtlər dəyişdi filan, atom bombu əldə elədilər.
Amma İranlı olmayacaq. Çünki heç vaxt, heç zaman, yəni təkid budur. Heç vaxt və heç zaman İran atom bombu əldə edə bilməz. İranı bu günə gətirib salan bugünkü rejimdir, bugünkü mollalar. Yəni o millətin, hər halda millətdir. Yəni millət də bir hər kəsin bir qüruru var. Yəni bir milli qürur, İranın milli qüruru ayaq altına atıldı. Bu 5 üstəgəl bir ölkələr tərəfindən başda Amerika olmaq şərti ilə. Da bir ölkəyə, bir məmləkətə sən nə iş görməlisən? Sən onun əlindəki uranın əlindən alırsan, qəlizləşməni 20%-dən endirirsən, 5%-dən artıq eləyə bilməzsən. Hələ söhbət atomdan gedir. Sən, nə bilim, Əraqda sökməlisən yenidən yeni təsisatlardan orada indi Çin, Amerika müştərək, yəni mən bu gün oxudum, bu işi Əraqda onlar görəcəklər. O ağır su hövzəsi ətrafındakı ki, əgər yəni bunlar daha faal, indiki şəraitdə, durumda uran əldə etmə şansları var idi, onu məhdudlaşdırmaq üçün. Onu onların əlindən alırlar. Sənin hərbi bazondan, baxın, mən bunu da diqqət yetirmək istəyirəm. Yəni, seyircilərimiz bir qədər diqqət eləsin. Hərbi bazalardan, yəni Padqanhay Nizami, əgər İran, əgər qərb ölkələri, ajans, söhbət ajansdan gedir, Atom Enerji Ajansı, Enerji Mərkəzi, şübhə edərsə, filan məsələn Padqanda, tutalım məsələn Partin və yaxud digər nə, C filan, çoxlu Padqanlar var. Şübhə edərsə, orada bir İran şübhəli bir iş görür, nəsə etmək istəyir. 24 gün ərzində, 24 gün ərzində, bu, atom mərkəzlərindən tamamilə fərqlidir. Atom mərkəzlərində 24 saat, yəni kontroldadır. Hər an, İrana demədən, hər an istədikləri 160 nəfər bazirəs var. Heç öncədən say o qədər dördüb, say çoxaltdılar. 160 nəfər ajansın adamları var. İstədiyi zaman gedəcək və istədiyi yerdən baxış keçirəcək, yəni bazı deləyəcək. Bu ayrı məsələ. 24 saatlıqdır bu. Amma hərbi, yəni padqanlar ki, Xaməni elan eləmişdi ki, qırmızı xətlərdən biridir. Yəni bunlar heç vəcih ilə, bayaq Maşallah bəy də işarə elədi ki, həmin sərdarlardan biri dedi ki, orada quruğuşum tökərik onların boğazını, o adamlar ki, gəlib bizim padqanlardan baxış keçirsin. İran qəbul etdi ki, 24 gün müddətində şübhəli bilinsələr, əgər 24 gün ərzində bunlara icazə verilməsə, onun mənası budur ki, otomatik, yəni avtomatik bir şəkildə təhrimlər bərpa olur. Yəni bu, nəqz və müqərrəratı nəzərə almamaq, onu pozmaq deməkdir. İranla qərb arasında anlaşmanı pozmaq deməkdir. 24 gün, əgər 25-ci gün icazə verilməsə, yəni, bu artıq ehtiyac yoxdur. Yəni, bu qabili müzakirə deyir. Oturalar, danışalar, buyurun, bəsəz, niyə elədiniz? Axı, biz bura şübhəliyik. Artıq belə bir şey yoxdur. Hər şey avtomatikdir. Yəni, təhrimlər yenidən və bu nəqz deməkdir. Bu günləri mən qulağa oxuyurdum Prezident Obamanın, yəni Amerikanın Cumhurbaşqanının bir çıxışında. O da elan elədi. Dedi ki, artıq yəni hər hansı bir bu qaydanın, qanunun pozulması birbaşa müdaxilə nizami deməkdir. Yəni, bunun üçün artıq heç bir ölkə ilə nə danışığa getmək lazımdır, nə müzakirə etmək lazımdır, nə məsləhətləşmək, heç qətiyyən anlamı birbaşa, yəni hərbi müdaxilə. Və onun mekanizmi də dedi ki, hazırdır. Baxın, bu rəzalət deyil bunlar. Hanı xətti qırmızılar? Xaməni Allahdır özünü, yəni İranda Allah kimi yəni bunu gətirib, büt eləyib qoyublar ora. Ki, hər nə deyirsə, yəni odur. İndiyə qədər o hər nə deyibsə, odur. Bəs nə oldu? Hanı onun qırmızı xətləri? Bəyəm hesab elədiniz ki, Amerika və yaxud qərb ölkələri İran cəmatıdır və yaxud sipahdır, filandır, gəl o nə buyursa deyəcək ki, bəli, siz ağa düz deyirsiniz.
Onun xətti qırmızılarının hamısı qırıldı. Padqanlardan baxış keçirtmək idi, elədilər. O danışmənlərdən müsahibələr idi, yəni söz verdilər. Anlaşma adamısı qəbul elədilər. Təhrimlər həman qaldırılmalıdır. Onun yəni qırmızı xəttinin biri bu idi ki, qətiyyən deyirdi ki, videosu var, biz dəfələrlə göstərmişik. Lazım gəlsə yenə də onu arşivdən götürüb qoyarıq. Qətiyyətlə deyir ki, yəni anlaşma imzalandı, təhrimlər ləğv olunmalıdır. Amma məsələ belə olmadı. Təhrimlər nəinki ləğv olunmadı, hətta belə tədrici yəni qaldırılır. Nə cür, nə hansı şərtdə, hansı zamanda. Əgər qərb ölkələri, ajans, görəcəksə, İran həqiqətən də dediklərini başlayıb yavaş-yavaş əməl edir, yəni o hüsnü niyyəti göstərəcək, nişan verəcək, ondan sonra təhrimlər tədricən, bir-bir təhrimlər qaldırılacaq. Bu da yəni böyük bir kəşfdür. Axı, bu bir imtiyaz dövr İran alır. Axı, sən niyə bu vəziyyətə gəlib çatmalıydın? Bu təhrimləri sən niyə bu şəraiti yaratmalıydın ki, sən təhrimə məruz qalasan, ta indi tədricən, xahişlə, təmənnə ilə də bunu istəyirsən ki, zad edirsən ki, bunu qaldırsınlar və bunu cəşin, filan bayram tutursan. Mən Ruhanin anlaşmadan sonra danışıqlarına qulaq asırdım. Hər şeyi diplomatik qələbə kimi qələmə verdi. Hər şeyi. Özü də nə idi? Məsələn, deyirdi ki, Qərb, məsələn, deyirdi ki, filan anlaşmanı, filan məsələni 25 il müddətinə qalsın, amma biz diplomasi qələbəmizi biz ona indirdik 10 ilə. Baxın, təsəvvür eləyin, rəqəmlər üzərində oynayırdı. O yazı, o bədbəxt milləti niyə alladırsınız? O millətin bir çox şeydən xəbəri yoxdur. O millət məsələdən, məsələnin mahiyyətindən xəbəri yoxdur. Yəni, bunlar əllərini, qollarını bu günləri bağladılar, qoydular qərbin ixtiyarında. Yəni, təsəvvür eləyin, məsəl üçün bu məsələni, yəni, belə bir misalla göstərmək istəsək İranın durumunu, İranın vəziyyətini. Məsələn, bir dəli dana, ya inək, ya uzunqulaq, ya hər bir şey. Dəlidir. Yəni, boğazında ip var, o ipi qırıb. O nə edə bilər? O, hər an xəta törədə bilər. O, küçələrə gedə bilər, adam bastıya bilər, buynuzu ilə ora-bura sürtə bilər, maşın vura bilər. Yəni, o üçün dəli olduğuna görə və ipi qırıb qaçıbsa, o hər an, hər yerdə əlindən bir xəta çıxa bilər. İran ölkəsi, məmləkəti eyni buna bənzəyir. Belə bir durumda sadəcə onu tutdular, o ipi bağladılar boğazına və gətirdilər ipi, bağladılar həmin o mıxçı, o cür yəni, heyvanları bağlayırlar ki, yəni qaça bilməsin. Yəni, öz, heç olmasa dəllik eləyəndə də öz dövrəsində, məhdud bir dövrədə ora-bura buynuzunu soxur, ora-bura qaçır. Bəzən də yıxılır, ağınır, amma o məhdud dairədən çıxa bilmir. O boğazında buxov var, yəni oradan qaça bilmir. İndi bu anlaşmanın anlamı, mənası odur, yəni həqiqətən mənası budur. Sadəcə o ipi ki qırmışdı və dəllik eləmək istəyirdi və hər an hardasa bir ətrafına, qonşusuna, kiməsə ziyan yetirə bilərdi. Bu anlaşmada sadəcə o ipi saldılar boğazına, gətirdilər onu bir yerdə, bir nöqtədə bağladılar. Artıq qaçmağa heç bir imkanı yoxdur. Özü elə bağlayıblar ki, onun heç uzun zaman, bəlkə var, bəzən görürsən ki, o cür dəli heyvanı bağlayırsan, ora qaçır, bura qaçır, zaman-zaman keçdiysən 5 gün, 10 gün o yerindən o mıx boşalır. Sonra bir də görürsən ki, çıxdı, bir də getdi. Yəni, o mıxı elə vurublar bu qərb ölkələri ki, yəni betonlayıblar ki, onun oradan çıxması imkansız. Ya gərəyonun boğazı gedə, ya elə sıxa ki, öz füşar boğazına ki, özünü intihar eləyə, ya da ki, o ömrü boyu qalacaq orada. Qabağını elə yemin atacaqsan, biraz suyunu verəcəksən, o yaşayacaq. İran elə bir ölkədir. İndi pulundan yavaş-yavaş dökəcəklər qabağına, verəcəklər. İndi o pulu da təbii ki, onu biz gələcəkdə danışacaq. O pullar necə verilir, necə xərclənəcək, filan eləyəcək. Çünki suallar var. Bu günləri, dünənləri, yəni ölkənin Prezident Obama da bu sualları verdilər ki, o pullar Hizbullaha gedə bilər, o pullar ayrı terror məsələlərinə gedə bilər,
Onlar ondan istifadə eləyə bilərlər. İsrailin qonşuluğunda Lobnanda Hizbullah fəaliyyət göstərir. Nə bilim, məntəqədə ayrı-ayrı terror qrupları filanları var. Nə cür olacaq siz o pul? Onun özünün də yəni bir mexanizmi var. Elə o cür də döyür. Yəni bunlar tam yəni nəzarət olunan bir ölkədir artıq. İran artıq yəni bu ölkələrin, qərb ölkələrin diqqətində. Adam təsəvvür eləyin ki, bir adam bir var, məmul adam olasan cəmiyyət içində, amma bir var ki, artıq bir işlər görəsən ki, həməşə sənə diqqət, suizənn olsun, sənə həməşə şübhə edələr. O hər zaman hamı görsə sənə baxacaq, şübhə ilə baxacaq. Aha, gəldi, filan yerə getdin, aha, gəldi, diqqətli olun, filan olun. Yəni, tam diqqətdə. İran həm məntəqədə, həm də dünyada tam diqqət mərkəzində olan bir ölkədir. Və özünü gətirdi burada çox rəzil bir vəziyyətə, bir günə saldı ki, yəni bu verdiklərinin qabağında da heç bir şey. Çünki bunu öncədən bunu verməyə bilərdi. Öncədən 10-13 il bundan qabaq bir milyardlar doları xərcləməyə bilərdi. Bu təhrimlər olmaya bilərdi. Və indi başı uca, alnı açıq, daha yəni söz sahibi ola bilər, daha qüdrət sahibi ola bilərdi. Heç bəlkə onun müşəkləri də diqqətdən xaric idi. Bəlkə heç o hərbi bazalarında o cür əhəmiyyət verən yox idi filan. Hər şey indi kontrolda. Baxın, nə qədər Rusiya güclü olsa da, pullarını, paralarını yedi də, xərclədi də filan. Amma sonda nə oldu? Sonda heç bir iş görə bilmədi. Axırda dedi ki, xüsusən o təslihatı məsələsində hətta Rusiya dedi ki, dedi, Rusiya istəmirdi. Siz təsəvvür eləyin ki, onlar ki, o 5 il müddətinə hər hansı bir hərbi silah, sursat İran nə sata bilər, nə ala bilər. 8 il müddətinə ki, raketlər ki, İranın əlində var, onu, yəni o nüvə başlığı düzəldə biləcək raketləri inkişaf etdirə bilməz 8 il müddətinə imkansız. Rusiya bunu qəbul etmirdi. O danışıqda Rusiyanın nümayəndəsi təkid edirmiş ki, yəni bu imkansız, belə bir şey ola bilməz. Bunun bomba atomla heç bir əlaqəsi yox. Amma sonda Rusiyanın özünün açıqlamasını mən oxudum. Rus Xarici İşlər Naziri dedi ki, biz axırda gördük ki, İran özü artıq bunu qəbul eləyir, razılaşıb və boyun əydi. Ona görə biz də geri çəkilmək məcburiyyətində olduq. Yəni onu demək istəyirəm ki, yəni Rusiya o elə də döyür, yəni Rusiya gələ deyək ki, yox, mütləq, yəni belə olacaq, elə olacaq. Baxın. Bu ölkənin, məmləkətin durumu bundan sonra daha ağır bir şəraitdə, vəziyyətdə davam edəcək. Yəni bu hələ başlanğıcdır. Hələ bu, o da heç də demək deyil ki, hər şey bitib, qutarıb. Bəlkə İran özü də Əmniyyət Şurasında filan bunu bir, bəlkə Xamenei'ni başa saldılar, vəziyyəti dəyişdirə bilərlər, bunu qəbul etməyə bilərlər. Bu tərəfdən Amerikanın, dedim, kongresmenlər də yəni ciddi bir şəkildə nigarançılıqları var, hətta bəzən onların da açıqlamaları var. İndi yəqin ki, biz gələcəkdə daha da geniş ətraflı bunlar haqqında danışacağıq. Yəni, əgər bu anlaşma belə davam eləsə, tutsa, baş tutsa, 2 aydan sonra tamamilə yəni bu əmələ keçsə, o zaman doğrudan da İran üçün ağır bir dövr başlayacaq. Yəni o adamlar ki, sevinir, xoşaldı ki, biz elə oldu, belə oldu, bu məsələ ilə bağlı. Amma dedim, Güney Azərbaycan məsələsidir və bu nə qədər bunun, yəni İran atom bombunun məhdudlaşdırılması və bu sıxışdırmalar Güney Azərbaycan Milli Hərəkat üçün nə deməkdir? Onu indi birazdan, qısa aradan sonra biz soydaşlarımızdan öyrənəcəyik. Dedim, bugün bir çalışacaq ki, Məhsə xanımla, Mehdili ilə söhbətimizi davam edək və eyni zamanda həm də Rahim bəy Cavad bəyli, eləcə də bizim çox dəyərli hüquqşünasımız Nağı bəy Məhmudi. Ki, bilirsiniz ki, təkcə yəni bu həm də atom məsələsi deyil. İranın ümumiyyətlə İrana tətbiq olunan bir sıra sanksiyalar ki, var, yəni təhrimlər ki, terrorla bağlıdır, İranın terror fəaliyyəti ilə bağlıdır və eyni zamanda insan haqları, hüquqları ilə bağlıdır. Qətiyyən, yəni əldəmir olar, yerində dolar qalır və bu İran üçün təbii ki, özü bir böyük bir müşküldür.
Və İranın daxilində də çox böyük müşkül var. Mən baxırdım o bəzi səhnələr, bəlkə indi biz o xarici mətbuatda da özünə, yəni səhifələrində yer vermişdi. Orada iştirak edən xanımların heç birisinin başında çarşabzad yox idi. Yəni bu çox qəribə idi. Çıxmışdılar o cəşn payı, kubi, nə bilim, filan, bayram edirdilər. Amma bir dənə hecab adında bir şey yox idi. Hamısı baş açıq, tökülmüşdülər xiyabanlara, küçələrə. Yəni bu ölkə, məmləkət, bu məsələsi də var. Yəni bunun, bu nədən, yəni dövlət bu məsələyə dair nəzarəti itirib və kontrol edə bilmir? Bu öz də mühümdür. Yəni o gənclər, o cavanlar haqlıdırlar əslində. O çıxalar, cəşn eləyələr, filan eləyələr. Amma dedim, yəqin ya mahiyyətdən xəbərləri yoxdur, ya da ki, onlar tamamilə məsələyə fərqli, yəni yanaşırlar və fərqli baxırlar. Bu özü də, yəni təqdirə layiqdir. Yəni gənc idi, cavandı, o hesab edir ki, artıq təhrimlər də qaldırılıb, artıq sabahları 100% yəqin Amerikanın bayraqlarını götürəcəklər və heç bir eybi də yoxdur, işğalı da yoxdur. Üçün Amerika Cumhurbaşkanı da elan elədi. Dedi, düzdür, biz İranla yəni münasibətimiz bu saziş o demək deyil ki, biz uzun müddət düşmənçilikləri qırağa qoyduq, kənara qoyduq. Kuba ilə yəni fərqlidir İran. Ona görə də amma İran əgər doğrudan da hüsnü niyyət göstərərsə və biz baxıb görəcəyik ki, doğrudan da bu dediklərinə əməl edirsə və təbii ki, ölkədə, bölgədə, məntəqədə bir sıra problemlər var ki, İranın da iştirakı labüddür, lazımdır və biz də eləyə bilərik ki, görsək, doğrudan bu ölkə müsbətliyə doğru gedirsə, niyə biz rabitələri addiləşməyək? Və belə olarsa təbii ki, niyə İran o xanımlar, o gənclər, o qızlar Amerikanın bayrağı ilə xiyabanlara, küçələrə tökülməsinlər? Heç şey yoxdur. Yəni, belədir, yəni qanundur. Ömürlük heç bir ölkə düşmən deyil bir-biri ilə. 50-60 il, yəni Kuba ilə düşmənçilik və nəhayət məsələ həll etdilər, səfirliklər də açıldı. Gəlgətlər də var, təhrimlər də qaldırıldı. Getgədə yəqin ki, Kuba daha da inkişaf eləyəcək Amerikanın yardımı ilə. Çünki nəhəng bir ölkədir, böyük bir dövlətdir. Pulu var, gücü var, imkanatı var və hər dünyada yəni, söz sahibidir. Ona görə də yəqin ki, İrana da yardım eləyə bilər. Ona görə heç eybi yoxdur, yəni sabahları. Həqiqətən İranın gəncləri, cavanları və nə qocaları da, hətta o Hizbullahilər də Amerikanın bayrağı ilə çıxsınlar küçələrə. Məsələn, Zindabad Amerika desinlər, yaşasın Amerika filan. Yəni, bu Çindən alsaydı, indi 36 ildə bir şey alardı. Rusiya versəydi, 36 ildə bir şey verərdi. Fəlakətdən başqa heç bir şey vermədi. Amerika çox şey verə bilər. Amerika onun inkişafında, yəni, böyük xidmətləri ola bilər. Gəlsələr, getsələr, qapılar açılsa, bir-birindən görüşsələr və oradakılar da baxar görər ki, dünya tamam fərqli bir dünyadır. Yəni, ağla qaradır, belə baxanda. Ora qaradır, İran bu tərəf ağdır və müxtəlif ayrı-ayrı daha, yəni ürək oxşayan, göz oxşayan rənglər. Onun üçün həqiqətən də bu məsələ, yəni yaxın zamanlarda həyata keçirilə biləcək məsələlərdir. Qısa bir ara alırıq, aradan sonra digər qonaqlarımızla bu mövzu haqqında söhbətimizi davam edəcəyik. Bizimlə qalın.